Növbədən kənar prezident seçkisi ilə əlaqədar tibbi ərazi bölmələrinin idarə etmə birliyi Mərkəzi Seçki Komissiyası ilə əməkdaşlıq edir. Bu barədə tibbi ərazi bölmələrinin idarə etmə birliyi məlumat yayıb. Görülən tədbirlər çərçivəsində təbibin müvafiq tabeli tibb müəssisələrinin 5-8 fevral tarixlərində gücləndirilmiş iş rejimində çalışır. Səhhəti ilə əlaqədar müalicə alan seçicilər üçün bəzi xəstəxanalarda səyyar seçki məntəqələri yaradılıb və həmin məntəqələrdə səs vermə təşkil ediləcək. Həmçinin seçicilərin səhhəti ilə əlaqədar hallar baş verdiyi təqdirdə onların müalicə müəssisələrinə yerləşdirilməsi, müəssisədən müəssisəyə köçürülməsi, çıxarılması, onların qeydiyyatı və siyahlarının tərtib edilməsi təmin olunacaq. Yeni klinika və Mərkəzi Neftçilər Xəstəxanasının müvafiq şöbələrində zəruriyyət yarandığı hallar üzrə tibbi yardım göstərilməsi məqsədi ilə boş çarpayıların ayrılması təmin olunub. Eyni zamanda Respublika təcili və təxirə salınmaz tibb yardımı mərkəzində də gücləndirilmiş iş rejimində fəaliyyət göstəriləcək. Bundan əlavə, seçkinin müşahidə etməyə hüququnu almış xarici müşahidəçilər fasiləsiz tibb xidmətləri ilə təmin ediləcək.